Ermenistan'da kimse işliyorsa orta hesabla götürüyor. İşleyenler bir saatte 20 dolarlık değer yaradılar, yeni değer. Gürcistan'da işleyenler 17 dolarlık değer yaradır bir saatte. Azerbaycanlılar ne kadar yaradır işleyende? 16 dolar. Emek haklarının Azerbaycan'da mesela hemen o Ermenistan'dan 28% aşağı olmasının sebebi emek məhsuldarlığındadır. Emek məhsuldarlığını yükseltmeyin yegane yolu Azerbaycan'da bundan sonra ancak sermaye iklimini yaxşılaştırmaqdır. Ne kadar ki, bak, monopoliyalar var, məhkəmələr heç kimə inanmır o məhkəmələrə, ne kadar ki seçkilərə heç kim inanmır, heç kəs bura sərmayə qoymayacaq, rəqabət güclənməyəcək və nəticə itibarilə əmək məhsuldarlığı aşağı olacaq, biz iqtisadi rəqabəti ucuzacağıq. Necə ki, artıq ucuzuruq da. Niyə Ermənistanda əmək məhsuldarlığı bizdən yuxarı olsun? Niyə orada əmək haqları bizdən yuxarı olsun?